Hər vaxtınız xeyir. YouTube kanalı izləyicilərimiz, hal-hazırda biz Şivalandayıq. Şivalanda dənizə yaxın bir yerdə, Bravo Marketin yaxınlığında sənədləri qaydasında olan 6 sotda çox gözəl bir villa təqdim edirəm sizlərə. Əsl bağ evidir. 6 sotdadır, təmir təzə başa çatıb, təmirdən sonra da yaşayış olmayıb. Videonun sona qədər izləməyinizi tövsiyə edərdim. Çox gözəl bir evdir və maraqlı video olacaq. Video daxilində də tam olaraq ev haqqında məlumat və görüntülər əldə edəcəksiniz. Bu hissədə gördüyünüz kimi evin, bu bağ evinin manqalın hissəsidir. Çox səliqəli, keyfiyyətli iş görülüb. Su işıq qaz var, daimidir. Manqalın hissəsidir, su krantıdır. Basin haqqında məlumat verim. Bu basin yanları tam betondan tökülüb. İstifadə olunmayıb. Bu hissədə də bizim, bu bağ evinin bu alt hissədə 8 tonluq su ehtiyat çəni var. Üz görünüşü görürsünüz hal-hazırda. Yəni, əhatəsi tam yaşayışdır, bağ evləridir. Qiymət, video görüntünün məlumat yerində olacaq. Gəlib baxandan sonra qiymətlə bağlı endirim də əldə edə biləcəksiniz. Evin dörd bir tərəfində də hərəkət eləmək mümkündür. Evin içi dizaynla təmir olunub. Çölü də lançıq dizaynla təmir olunub. Gördüyünüz kimi hasardan aralıdır. Evin dörd bir tərəfində də hərəkət eləmək mümkündür. Həyətin bu hissədən sizlərə bir daha göstərim. Basin, manqal hissəsi, yəni oturub yay üçün nəzərdə tutulmuş hissəsidir. Orada navesidir, maşın üçün, yəni günlükdür. Burada da belə bir lançıq hissəsidir, yəni yaşıllığıdır. Gördüyünüz kimi böyük pəncərlərdən istifadə olunub. Tam səliqəli, gözəl bir bağ evidir. Olmayanlara qismət çox gözəl bir evdir. Hər tərəfdə gül çiçəkdir. Çox səliqəli və keyfiyyətli. Ən əsası da zəmanətli iş görülüb. Yəni, keyfiyyətə çox diqqət yetirilib. Və belə bu hissədən ümumi çıxış qoyulubdur. Qonaq otağından da çıxış var. Əsas qapıdan da çıxış var. Burada yaşıllıq hissəsidir və evin bu hissəsində də digər yan hissəsində keçməyə yer var. Orada bizim kombi otağıdır. Evin arxasına tam rahat şəkildə hərəkət eləmək mümkündür. Ev ümumi 5 otaqdır. Bu bağ evi 5 otaqdır. Sənədlərimiz qaydasındadır, çıxarışımız var. Lazım olsa ipotekaya da salmaq mümkündür. Və belə bir daha son dəfə üz görünüşünü göstərim sizlərə. Tam keyfiyyətlə iş görülmüş belə bir bağ evidir. Tam keyfiyyətlə. Evin bütün otaqları işıqlıdır. Yerdən də gördüyünüz kimi kürsülüdür. Və keçirəm evin içində olan şəraiti, təmiri göstərim. İlk olaraq daxil oluruq evin dəhlizinə. Dəhlizinə daxil olmamışdan qabaq istəyirəm çöl qapını göstərim sizə. Möhkəm qapıdır, ağır qapıdır. Döşəmə keramogranitdir. Dəhlizin bu hissəsində qardrob yerləşib. Burada belə bir çılçıraqlar asılıb. Tam bu döşəmənin altı tam olaraq stip oldu. Sol tərəfdə bizdə birinci yataq otağıdır və gözəl qapıları var. Evin qapıları haqqında məlumat vermək istəyirəm. Yəni, sıradan bir mağazada satılan qapılardan deyil. Yəni, sifarişlə hazırlanmış qapılardır. Üzü də maşın kraskasıdır. Bu da evin yataq otağıdır. Birinci yataq otağıdır. Gördüyünüz kimi dizaynla yığılıb. Pəncərəsi döşəməyə kimidir. Döşəmədə laminatdır. Laminat da bahalı laminatdır. Yəni, ucuz laminat deyil. Böyük pəncərənin olması çox üstündür. Yəni, ev işıqlıdır, otaq işıqlıdır. Gördüyünüz kimi. Alıcı istəyinə uyğun seçə bilər. Uşaq otağı da edə bilər. Və yaxud da ki, hər hansı bir digər bir yataq otağı kimi istifadə edə bilər. Və bizim burada digər ikinci yataq otağıdır. Əvvəldə dediyim kimi, ev ümumi 5 otaqdır. 4 yataq otağı var, 1 qonaq otağı var, mətbəxi və 2 hamam otağı var. Hamam otağının biri yataqdadır. Bu da digər yataq otağına baxdıq. Keyfiyyət göz qabağındadır. Dəhlizin bu hissəsində böyük dolabı var. Tam təzədir. Heç bir gün, bir gün də olsun yaşayış olunduq bu evdə. Hamısı təzədir. Bu gördüyünüz hər bir şey təzədir. Burada dəhlizin bu hissəsində belə bir dizaynla yığılmış mebel hissəsidir və burada da bizim mətbəxdir.
Mətbəxdə kərmə granit deyir, altı tam istif oldu. Belə bir gözəl mətbəxi var. Mətbəxin pəncərəsi, yəni pəncərə də həm də qapıdır. Lazım oldu mətbəxdən çölə çıxmaq mümkündür. Düz sona qədərdir. Tam işıqlı bir mətbəxdir. Görüntüsü də ki, birbaşa öz həyətinə baxır. Çox gözəl görünüşü var. Burada dolab üçün yer nəzərdə, bu soyuduc üçün yer nəzərdə tutulub. Üstü mərmərdir. Çox keyfiyyətli mebel yığılıb. Hal-hazırda hamısı təzə sıfırdır. Və keçirəm sizlərə burada digər bir yataq otağını göstərim. Bu yataq otağı ölçülərinə görə böyük yataq otağıdır. Tam təmirdir. Gördüyünüz kimi taxt rahat şəkildə yerləşəcək. Buranın da özünə məxsus böyük pəncərəsi var. Ümumi 5 otaqlı bağ evidir. 6 sotdadır. Çox gözəl bir bağ evidir. Və ümumi birinci burada bu evə aid ümumi hamam otağını göstərəcəm. Daxil ol hamam otağı. Döşəmə kirmə qranitdir. 6 stip oldu. Duş kabinəsinə kimi var. Hər şey təzə, gözəl və ideal. Və bu ünvandan keçirəm sizə bu evin sonuncu yataq otağını göstərəcəm. Hansı yataq otağı ki, içində hamam otağı var. Bu da böyük yataq otağıdır. Tam keyfiyyətlə tikilib, qoşadaşla tikilib, manolitlə tikilib. Hər şey nəzərə alınıb. Tikinti normativlə hər bir şey nəzərə alınıb. Yəni alıcı istəyinə uyğun yoxlatdıra da bilər. Burada da döşəmə bahalı laminatdır. Ən əsaslı bir onu da vurgulayım ki, evin elektrik cərəyan hissəsi, yəni gördüyünüz kimi bahalı aksesuarlardır. Tam bahalı, yəni burada ucuz materiallardan istifadə olunmuyor. Tam bahalı materiallardır. Və bizim burada da bu evin hamam otağını göstərəcəm sizlərə. Belə bir hamam otağıdır. Burada da duş kabinəsinin kimi var. Ayaq yolusu falan hamısı tam təzə işlək vəzifdədir. Və sonra gedirəm sizlərə bu evin böyük bir qonaq otağı var, onu göstərəcəm. Möhtəşəm bir qonaq otağı var. Evin 4 yataq otağı var, bir qonaq otağı var. Və bu da bu bizim evin, bu bağ evinin böyük bir qonaq otağıdır. Burada da döşəmə, kerama granitdir, altı tam istif oldu. Böyük pəncərələrlə də 3 ədəd pəncərəsi var. Və bir ədəd də əlavə çölə çıxmaq üçün alternativ qapı qoyulub. Yəni, məhz buradan istifadə eləmək üçün. Evi fırlamamaq üçün bu hissədən ayrıca qapı qoyulub. Çölə çıxmaq üçün. Çox gözəl bir bağ evidir. Evin qiyməti video görüntülü məlumat yerindədir. İnstagram və YouTube kanalımıza abunə olmağı unutmayın. Abunə olun ki, satışa çıxacaq bina və həyət evlərlə bağlı olan video görüntüləri ilk olaraq siz izləyicilərim görə biləsiniz.